Salam, əziz vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər və hörmətli Oğuz TV ailəsi. Biz bu günləri yayını yenidə Oğuz TV-dən edirik. Ona görə ki, bizim Azərfilm TV Qarabağ kanalından da canlı yayın etmək hüququmuzu məhdudlaşdırdılar. Bunun da səbəbkarı Gülnaz Qəmbərlidir. Əziz vətənlər, indi aydın olur ki, hakimiyyət çox gözəl işləyib. Bizim ya ətrafımızı doldurub, ya əvvəldən doldurub, ya sonradan əl alıb kimlərisə və Gülnaz Qəmbərli öz aktrisalığı ilə bu günə qədər bizdən əmək haqqı ala-ala bu əxlaqsızlığı səddinə əvvəldən hazırlayıbmış. Bizim verdiyimiz əmək haqqı ilə fəaliyyət göstəribdir. Çəkdiyi videoları bizim Azərfilm Facebook səhifəmizdə yerləşdirəndən sonra yerləşdirib öz kanalına gizlin-gizlin və indi də hakimiyyətin deyəsən tapşırığını sonra uğurla həyata keçirir. Təbii ki, mən Oğuz TV-yə, Əli Oğuz'a minnətdaram bu şəraiti bizə yaratdığına görə. Əsas vətənlər, önəmli olan Azərfreedom kanalı deyil. Önəmli olan bizim səsimizdir, təbliğatımızdır ki, xalqa çatsın. Bunu hansı kanalın əli ilə vasitəsilə eləyəcəksə bizim üçün fərqi yoxdur. Mən bu söhbət pəncərəsində Gülnaz Qəmbərlinin telefon nömrəsində yazmışam. Deməli, hər bir azərbaycanlı bu insana ilə tutmaq haqqı var. Çünki sizlərin verdiyiniz əmək haqqı, pulla mən ona əmək haqqı vermişəm. İti ölüb güyə, dedi, başını vurub, itin namağına kömək eləmişik. Xəstə olub, xəstələrdə kömək eləmişik. Uşağı təhsil, nə bilim, gedib oxumağa, artıq əvvədən danışımdan artıq pul vermişik. Bayram olub, bayramının pulu vermişik. Bunları mən deməm deyəm, amma məcburam bunları deyirəm. Biləsiniz ki, necə əxlaqsız və tərbiyyəsiz insanlarla biz üz-üzə olmuşuq. Və bugün də hakimiyyət ətrafımızda bu adamları doldurub işlədəcək. Bunu hamı bilməlidir. Cəmiyyətin bütün tullantılarını hakimiyyət bizim üstümüzə qaldırıb. Əziz vətənlər, bugünə qədər deməli Azərfilm kanallarının bağlanmasında rol olan Əli Kərimli və bandası, istəyirəm ki, xalq bunu bilsin. Birinci gündən başlayaraq, Sevinc Osman qızı, Gülnaz Qəmbərli. Əziz vətənlər, eləcə də Anar Oruzov Kanal 13-ün sahibi. Bu dörd qrup hakimiyyətin tapşırığı ilə dayanmadan gecə gündüz bizə qarşı döyüşüblər, vuruşublar. Bu gündə davam edib, döyüb mübarizə gedir. Bunlar nədənsə özlərini müxalifət adlandıra-adlandıra bizim rejimə qarşı mübarizəmizə mane olmağa çalışırlar. Özlə necə kanalı bağlatmaqla, kanaldan şikayət eləməklə, debatla yox, müzakirə ilə yox, tənqid ilə yox, nə bilim, də belə efirlərdə tartışmaqla yox, bu binamız yolla. Mən bunu sizə deyirəm ki, xalqım bilsin. Azərbaycan xalqı bilməlidir ki, kim onun haqqı orada mübarizə aparır, kim də İləm Əliyevin süfrəsinin tullantıları ilə qidalanan tula kimi özlərini aparırlar. Yenə deyirəm, Əli Kərimli onun bandası, Sevinc Osman qızı, Anar Oruzov və Gülnaz Qəmbərli.